Salam, axşamınız xeyir olsun. Sentyabrın 21-də səhər-səhər Tovuz istiqamətində bir şəhidimiz olub. Elşən Məmmədov adlanan, müddətdən artıq xidmət edən, ruhu şad olsun, məkanı cənnət olsun. Cənnət olub, əlbəttə ki, cənnətdir. Şəhidimizin valideynlərinə, yaxınlarına, vətən sağ olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Eyşan Məmmədov qardaşımıza da Allah rəhmət eləsin. İnşallah şəhidlərimizin qanı yerdə qalmaz. Əlbəttə bizim Azərbaycan ordusu güclü ordudur. Bəli, inşallah qudrətli Azərbaycan ordusu Türkiyə ordusu ilə birlikdə Türkiyənin dəstəyi ilə Sayın Erdoğanın dəstəyi ilə inşallah Azərbaycan torpaqları düşmanlarımızdan azad ediləcək. Allahın köməliyinə əsas odur ki, bütün şəhidlərimizin qanı yerdə qalmasın. Qazilərimizə də Allah can sağlığı versin. Allah səbir versin. İnşallah düzdür, çətin durumdayıq. İnşallah yaxşı olar. Düzdür, müəyyən elə bir şeylər var ki, hərbi mən belə necə deyərlər. Hərbi sirrəri sosial şəbəkələrdə danışmaq düzgün deyil. Ona görə iki dənə onu demək istəyirəm ki, Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. İnşallah igid oğullarımız, igid Türkiyə, Azərbaycanın əsgər və zabitləri, Türkiyənin də mehmetçik yıldızları hünər göstərəcəklər inşallah. Öpürəm bir daha, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sentyabrın 21-də Elşən Məmmədov səhər-səhər şəhid olan Elşən Məmmədov qardaşımızın da valideynlərinə səbir diləyirəm. Allah rəhmət eləsin Elşən Məmmədov, bütün şəhidlərimizə Allah rəhmət eləsin. Məkanları cənnət olsun. Əzizlərim, bu videonu bəyənin ki, video önə düşsün və düşmanlarımız da məhv olsunlar. Haram olsun onların Azərbaycanın çörəyini, Azərbaycanın torpağında gəzirlər Azərbaycan türklərinə, türk dünyasına. Hay qırırlar, onların hayları təpələrinə dəyirsə. Sağ olun.